Mövzu, cümlənin baş üzvləri, mübtəda və xəbər. Fən Azərbaycan dili, 3-cü sinif materialı. Cümlə üzvləri. Cümləni yaradan söz və söz birləşmələri cümlə üzvləri adlanır. Hər bir cümlə üzvü müəyyən suala cavab verir. Cümlənin 5 üzvü var. Cümlədəki vəzifəsinə görə cümlə üzvləri 2 yerə ayrılır. Cümlənin baş üzvləri, mübtəda və xəbər, ikinci dərəcəli üzvlər, tamamlıq, təyin, zəflikdir. Mübtəda haqqında məlumat. Mübtəda cümlədə kimin və ya nəyin haqqında danışıldığını bildirir. Mübtəda ən müstəqil cümlə üzvüdür. Adlı qaldı olan söz və söz birləşmələri ilə ifadə olunub, kim, nə, hara suallarından birinə cavab verir. Mübtədanın əsas ifadə vasitələri isim və əvəzliklərdir. Say, sifət, məsdər və s. ilə ifadə oluna bilir. Sintaktik təhlil zamanı mübtədanın altından bir düz xətt çəkilir. Tapşırığa nəzər salaq. Vaqif kitab oxuyur. Kim kitab oxuyur? Vaqif. Vaqif mübtəda ifadə vasitəsi isimdir. Kitab bilik mənbəyidir. Nə bilik mənbəyidir? Kitab, kitab mübtəda, ifadə vasitəsi isimdir. Bakı gözəl şəhərdir. Nə, hara gözəl şəhərdir? Bakı, Bakı mübtəda, ifadə vasitəsi isimdir. O tezdən şəhərə çatacaq. Kim tezdən şəhərə çatacaq? O, o mübtəda, ifadə vasitəsi əvəzlik. Qoca sakitcə dayanmışdı. Kim sakitcə dayanmışdı qoca? Qoca. Mübtəda, ifadə vasitəsi sifət. Üçüncülər qalib oldular. Kim qalib oldu? Üçüncülər, üçüncülər mübtəda, ifadə vasitəsi isə saydır. Xəbər haqqında məlumat. Haqqında danışılan varlığın nə etdiyini, kim və ya nə olduğunu bildirir. Xəbər mübtədaya aid olur. Xəbərlər quruluşuna görə sadə və mürəkkəb olur. Sadə xəbərlər nitq hissələri ilə, mürəkkəb xəbərlər söz birləşmələri ilə ifadə olunur. Xəbər nə etdi, nə oldu, nə edir, nə olur, nə edəcək, nə olacaq, kimdir, nədir, necədir suallarına cavab verir. Sintaktik təhlil zamanı altından iki düz xətt çəkilir. Tapşırığa nəzər salaq. Oxuduğum bütün kitablar mənimdir. Kimindir? Mənimdir. Xəbər, ifadə vasitəsi, əvəzlikdir. Bayrağımızı Şuşada sancmalıyıq. Nə etməliyik? Sancmalıyıq. Xəbər, ifadə vasitəsi, fiildir. Aysel sırada üçüncüdür. Neçəncidir? Üçüncüdür. Üçüncüdür xəbər, ifadə vasitəsi isə saydı. Tapşırıq, şəkillərə uyğun cümlələr quraq. Akif topla oynayır. Nedir oynayır? Kim oynayır? Akif. Oynayır xəbər, Akif mübtədadır. Ramiz işə tələsir. Nə edir tələsir? Kim? Ramiz. Ramiz mübtəda, tələsir xəbərdir. Uşaq ağlayır. Nə edir ağlayır? Kim ağlayır? Uşaq ağlayır. Xəbər, uşaq mübtədadır. Tapşırıqlarımıza nəzər salaq. Learning Apps proqramında hazırladığım tapşırıqlardır. Mövzuya uyğun tapşırıqları siz buradan yerinə yetirə bilərsiniz. Başqa bir tapşırığımız da var. Mövzuya uyğun suallardır. Yəni, siz mövzunu hansı dərəcədə mənimsədiyinizi suallar əsasında müəyyən edə bilərsiniz.